Münasibətlərin təhlili mərkəzinin fəaliyyətinin əsas istiqamətlərindən biri Azərbaycan həqiqətlərini beynəlxalq ictimaiyyətə çatdırmaqdır. Bunu mərkəzin idarə heyətinin sədri Fərid Şəfiyev təmsil etdiyi qurumun fəaliyyətə başladığından sonra keçirilən ilk mətbuat konfransında səsləndirib. Diqqətə çatdırıb ki, bununla bağlı xaricdəki beynəlxalq düşüncə mərkəzləri ilə əməkdaşlıq gücləndiriləcək. Mərkəz həmçinin dünyada və regionda baş verən prosesləri təhlil edəcək. Dağlıq Qarabağ münaqişəsinin müxtəlif aspektləri, beynəlxalq münasibətlər və təhlükəsizlik məsələləri ilə bağlı fundamental araşdırmalar aparacaq. Xarici ekspertlərin də ölkəmizə gəlib müvafiq tədqiqatlar aparmaları üçün təqaüdlər ayrılacaq. Bu zaman əsas diqqət Dağlıq Qarabağ münaqişəsi ilə bağlı tədqiqatlara yönəldiləcək. Mərkəzdə Ermənişünaslıq bölməsinin açılması da planlaşdırılır. Əsas hədəfi xarici auditoriya olan mərkəz sentyabr-oktyabr aylarında Bakıda bir neçə beynəlxalq tədbir, o cümlədən türk dilli ölkələrin düşüncə mərkəzlərinin konfransını keçirəcək. Düşüncə mərkəz olaraq bizim xaricdə də tərəfdaşlarımız artıq var, biz bir neçə dənə memorandum imzalamışıq bu bir neçə ayda və biz planlaşdırırıq bu fəaliyyətini genişləndirmək. Xaricdə o ingiliscə think tank adlanan, yəni düşüncə mərkəzi, beyin mərkəzləri ilə sıx əməkdaşlıq yaratmaq. Bu əməkdaşlığın bir neçə forması var, birgə tədbirlər keçirə bilərik, keçirmək planlaşdırırıq. 2010